İqtisadiyyat Nazirliyi yanından Tinisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti tərəfindən Aztelekom MMC və Bakı Telefon Rabitəsi MMC barəsində antinisar qanunvericiliyinin pozulmasının əlamətləri üzrə iş qaldırılıb. Günün Səsi İnfonu məlumatına görə adı çəkilən qurumlar cərimələnib, ancaq Aztelekom qəbul edilən bu qərarın əsassız olduğunu bəyan edib. Bəzi ekspertlər sözgedən qurumlar arasında məhkəmə həddinə çıxan gərginliyi İqtisadiyyat Naziri Mikayel Cabbarovla Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev arasında ciddi konfliktin təzahürü olduğunu qeyd edirlər. Müşahidəçilərin qənaətinə görə Rəşad Nəbiyevin nüfuz savaşından qalib çıxması mümkün görünmür. Çünki ortada Gömrük Komitəsi və digər nazirliklərlə Mikayel Cabbarovun təşəbbüsü ilə baş vermiş geniş miqyaslı dəyişikliklərin nümunəsi var. Qarşıdakı dövrdə super nazirin təklifi ilə Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətində ciddi islahatların aparılacağı gözlənilir. Ekspertlər bu halda Cabbarovun Rəşad Nəbiyev üzərində qəti qələbə çalacağını düşünürlər. Qeyd edək ki, Azalın hava nəqliyyatında yaratdığı bahalıq monopoli ölkədə ciddi narazılıq doğurur. Cəmiyyətin ən müxtəlif təbəqələri dövlət konserninin soyğunçuluğunda son qoymağı tələb edirlər. Bu sahədə ciddi dəyişikliklərin aparılması heç şübhəsiz geniş ictimai dəstək və təqdir qazanacaq deyə məlumatda qeyd olunur.